Hər vaxtınız xeyir, mən Quliyev 6 ay mail oxu, Quluzadə Natiqin valideyni. Bu bir il ərzində, demək olar, heç bir ildə. Mən keçən ilə bacımı itirdim. Bu ilində... Bəli, bəli, Natiqə görə. İndi də ki, yoldaşımın... Nə bilim, bunu nə tər başa düşmək olar, mən bilmirəm. Bu xəstəliyini apardıq elə dövlətin bu bəzi qurumları kimi. Aparmışam Mingəçevir, MRT deyilən bir... MRT deyilən. Hə, bir malicə o da. Balnisəsidir. Getdik, çıxdıq ora, bunun bütün yerini də o MRT-yə saldılar, yoxladılar, dedilər, heç nəyi yoxdur. Ondan da sonra, nə bilim, tomograf elədilər, heç nəyi yoxdur. Sonra da gəldik Medinusda, gəldik orada da qan analizi heç nə olmadı. Bax, bizim bu qurumlar kimi, dövlətin qurumları kimi, yalandan vəd verirlər ki, biz bu işi görməmişik. Bax, bunların xəstə ocaqları da, xəstəxanaları da özləri kimidir. Valla, bax, yəni bunu bilənlər hamı bilir. Bax, indi gəlir biz prezident aparatına ki, bax, biz uşaqdan nəsə bir xəbər də, bizim uşaqları bıraxalar. Bunlar da bizə, məsələn, başımıza bir torba salıb oynadılar. Nə bilim, biz gedək... Neçə nəfs verir uşaqlar? Bizim, mənim oğluma 18 il iş oxuyublar, 2 ildə kırıcısı var. Biz qalmışıq, bax, belə. 19 ildə bir üstündə, yoxsa necə? Yox, elə belə 18 il işləyir. Qalmışıq, bax, belə, bizə bir yol göstərən, bizim dövlətin prezidenti, onun yoldaşı Mehriban xanım, bizə bir çıxıb bir cavab vermir ki, biz işimizi bilək görək, bizim indən belə nə iş görəcəyik. Prokurorluğa gedirik, prokurorluq deyir ki, gəlin əf fərmanınla işi qutaraq geçsin. Şəfəyət İmranov deyir ki, belə, prezident aparatına gəlsən, deyir ki, yox, Şəfəyət İmranov yalan deyir. Adım kimi bugün qəbulə gəlmişdim, Fuad Ələsgərovun. 2 ildir bu prezident aparatına gəlirəm. Amma həmşəki kimi, mən başda yaşadım. Həmşəki kimi Fuad Ələsgərov nə vaxt gəlsən, ezamiyyətdədir. Onun işləyən günü var ya, yox, mən başım çıxım. Bəs sözümüzü kimə deyək? Kimə deyək sözümüzü? Mənim oğlum Ağdamda xidmət edir. 4 il təmas xəttində olub. Ağdam rayonunda. Bir oğlum var. Deməli, bu uşaq o qədər vətənpərvər uşaq idi ki, ürəyin yanıdı odur ki, nə bilim odur ki, uşaqlar üçün. Mənim oğlum planda, onun yoldaşda heç kəs inanmayıb, deyib, nəyə bu gün uşaq olub, onda biz nəyik? Deməli, General Şəfayət İmran oğlumu zəng elib, deyib ki, düş aşağı sənə vəzifə verəcəm. Deyib gələrəm, dalıyca maşın göndər. Elə sürüdü, deyir, maşını güllək, deyir, nə olur ki? Elə bil ki, nə yaparım? Gəlb çatmışam, deyirəm ki, salam verdim, içəri girən kimi deyir, əl qolumu bağladılar, deyir. Bağlayan kimi deyir, dedik, deyir, bəs sən məlumat ötürməmsən. Dedim ki, xeyir, mən bir şey eləməmişəm. Deyir, maskallar gəldi, torba keçirdi, əllərimi, ayaqlarım, bağladılar, tərtərə apardılar mənim. Tərtərə aparan zaman deyil. Meşuqu başımdan çıxardandı, gördüm ki, həmin general qabağımdadır. Vərək qoyub qabağını, buna qol çək. Qol çək ki, sən erməni işləməcək. İşləməmişəm axı. Sübutun, sübut istəyirsən, mən sən sübut eləyərəm. Müddəti keçmiş əskərlər oğlumun gətirib qabağına. O qədər döyüblər ki, o qədər zülüm verir bu əskərləri ki, gətirib qoyub oğlumun qabağında, deyib, bu da sübut. Uşaqlar, uşaqlar səsi titirə-titirə, komandir, bağışda, deməklə, bu uşaqları qoyub oğlumun üzünə, 4 nəfəri. Sonra, bununla, yəni bu 4 nəfəri oğlumun üzünə qoyub, sonra oğluma işgəncələr verib, yəni ki, olmayan bu işgəncələr. Nə işləyə bu işgəncələr? Tətər ayında məhkəmə gedərkən, hakim İlqat Quliyev oğluma yalvarılmış ki, bilirəm sənin taxsının yoxdur, günahın yoxdur. Amma ki, boynuma al, sənə az iş ver. Oğlum dedi, nə? Ay, vicdansız. Mən nəyi boynuna alım? Eləmədiyim cinayət işi boynuma alım. Deyib, bəs sənə çox iş verəcəklər, nə bilə. Bu azmış kimi, Gəncə həbsxanasının dalıyca adam göndərmiş ki, deyinə ona boynuna alsın. Deyir, xeyr,
Ölərəm, amma boynuma almaram mən. Neçə iş veriblər oğlunuzla? 20 il iş verib. Bu, baxın. Baxın. Kazımov Süleyman, kapitan. Kazımov Süleyman kapitandır. Deyir, oğlumu, oğlum aparıb Erməniyə. Amma ehtiyatda olan polkovnik, ehtiyatda olan polkovnik, Qafarov Salih isə deyir, mən oğlumu aparıb o. İndi necə oldu? İşgəncə zamanı Qafarov Salih də öldü, Kazımov Süleyman da öldü. Onlara bəraət verdilər. Arada mənim oğluma 20 il iş verdi. Bu necə olan şeydir? Bu necə hökumətdir? Sözümüzü bəs kimə deməliyik bizdir? Hara gedirik bizlik deyil. Biz bilmirik nə bilinə. Kimlikdir bəs? Kim qulaq asmalıdır bizim sözümüzə? Qasımov Kemal Gizir Qasımov Məzdin atasıyam dərdmərim. Mənim oğlum tərtər hadisələri yox, tərtər oyununda məzuniyyətdə olmuşdur. Bir neçə gündən sonra gedəndə görüb ki, əskərlərin hamısını padballara doldurub işgəncələrə məruz qoyublar. Bunu da elə bil ki, bu hərbi hissəyə gəlmiş, oradan bədən baxış getirmiş, onu medpunktda uçota durmuşdur. Ondan sonra, bir müddətdən sonra, bir neçə saatdən sonra maskallar onu götürüb aparmışlar, nömalim istəqamətə orada padballara salmışdır, başına torba götürmüş. O bir səskərlər üçün bunu da işgəncələr vermişdir. 6 gün burada ağır işgəncələr olmuş bütün əskərlərə, mənim oğluma ölüm həddinə çatdırmışlar. Orada maskallar, deməli orada işgəncələrin altından çıxan əskərləri sürüyə-sürüyə, qan tökülə-tökülə müstəntiq Ülvi Əhmədovun, baş müstəntiq, hərb proqulun baş müstəntiq Ülvi Əhmədovun hüzuruna gətirirdilər. Çünki ölüm ayağında gəlirdi, ölürdü, dirilirdilər, su döküb gətirirdilər. Oradan yol gələnə kimi işgəncə yerindən müstəntiqin hüzuruna, bu adam dirilir, nəfəs alır, deyirdi, bu şey olmuyor axı. Deyir, mənə bizə belə lazımdır. Bizə belə lazımdır ki, siz yazdığınız sənətlərə qol çəkməsiniz. Olub-olmuyor, bizə adiyyəti yoxdur. Və bu şəkildə mətləyə qoydular. Mənim oğlumu da, dedi, Ülvünün hüzuruna gətirəndən sonra, 6 gündən sonra işgəncələr altında. Da mən işgəncələri xırdalamaq istəyirəm, burada çox böyük dəhşət işgəncələr olurdu. Dedi, Ülvi Əhmədov deyib ki, mən də qazaqlıyam. Allaha and olsun, məzuniyyətdən 4 gün indi gəlmişəm. 5-10 gündür məzuniyyətliydim mən. Bu işdən xəbərim yox deyəndə Ülvi Əhmədov deyib, nə Allah danışırsan, əlini göyə tutur deyir, Allah göstər mənə deyir. Bura meçhiz zaddır. Hamısını danışır, mən içərdən olmamışam ki. Mən deyib, aşağı doladılar, öldürmədilər deyib. 3 gün mənə olmasın işgəncələr, öldüm, dirildim. Çıxardandan sonra ölünmək üçün deyir, məni qoydular, sənin oğlun var, mənim oğlum məclisin üzünə. Deyir, sənin oğlundan başqa, məni 7 komandir üzünə qoydular. Güya ermənilər, bizim ermənilərimiz, bu işə yaradıblar ki, oradakı komandirləri, bu əskərləri, o yazıq 18-25 dün əskərləri, düşmən tərəfə aparıb onu satırmış, güya, belə obraz yaradırlar. Ağırın əlim, mən sonra ikinci əskərin dalına düşdüm, Bakının kəndində. Əskər əvvəlcə boynuna almaq istəmədi. Dedim, mən oğlum belə deyir, talış əskərlə belə deyir. Deyir, sən olmuşsan onun yanında, atasına söhbət edirdim. Atası da bilmir. Güya bu məhkəmədə zərər çəkən kimi iştirak edir. İşin içini biləndən sonra dedi ki, rast ki, orada olubsan, onlara verilən işgəncəyi də bizə də verdirdilər. Mənim yanımda iki dənə komandirim öldü, tokun altında, anadan gəlmə soyundurublar, suyu tökürlər üstünə, yağ əriydi əskərim, komandirlərim deyir. Deyir, su yanırdı, car yanırdı. Oğlanın adını deyir, mən oğlanın adını demək istəmirəm, əskərin, danışan əskərin. Deyir, su ver, əskərə deyir, çağırır. Deyir, mənə Ülvi Əhmədov qoymadı ona suyu verəm. Yazıq əskərlər ki, əyəmin altında, tokun altında öldü, suyun içində öldülər deyir. Mən də deyir, işgəncələr altında döydülər, öldürdülər, dərdilər. Marqışamanda köhnə brigada. Bir detallar da var orada. Deməli, orada bütün binanın aynalarını hamısını tolla bağlayıblar, qara tolla. Heç düşməz işıq. Orada işgəncələri heç şəkildə veriblər ki, əskərlərin hamısı girdim deyir, məni başa çıxıb aparmışdılar. Mən Obskadan məzuniyyətdən gəldiyimə görə məni başa çıxıb apardılar. Həm də mən əvvəlcə orada kəşfiyyat çatında işləyirdim. Uşaqlar məni tanıyırdı. Deyim, siz məni tanımırsınız. Onlar ora işgəncə otaqları imişdi. Onların yoxsa sorulmuş. Onun spesiyalı qruplar orada. Hazırlayıblar, qruplar orada. Nəm vannalar qoyublar, su şeylər qruplar, nəm işgəncə alətləri qruplar. Ondan qabaqda bunu qovuna gedirəm. Orada həmin postlarda harda işgəncə slabıdır, harda erməni yaxındır, orada kəşfiyyat gəlibdi. Korpusun kəşfiyyatı gəldi, orada kəşfiyyat işləri aparıblar. 4 nəfər, 3 nəfər, snayper adından. Onların hamısının adı məndə var. Onlar mənə çıxartmayıram mən. Kəşfiyyat aparandan sonra gəlib oyunu o postlarda qurublar.
Həmin adamlar gəlib orada kəşfiyyat aparıblar. Snayperçi olmuyor orada kəşfiyyat adamlar. Snayperçi adından gəlib postorda kəşfiyyat aparıblar. İşi hazırlayıblar. Bax, belə bu şəkildə dərinlərimiz. Öz kəşfiyyatlarımız. Ağrın Əliyev. İndi mənim oğluma da 10 il verdilər. Orada çox oyunlar olubdu. Heç bir tədbir görmədilər. Bu işin axırına tər olacaq, mən matqamışam. Bu prezidentdən adına qoğurlar, prezident bilir, prezident bilir. Hani hara gedirsən deyir, mənlik deyir, prezident bilir, mənlik deyir, filan kəs bilir. Bir-birini ötür-ötür oyunu olur. İndi bu haqda bir tədbir görmək lazımdır. Yazı bağlarımız orada çürüyür, valideynlər çöldə çürüyür, bağlar da içəridə çürüyür.